O günler her hatiren bir sehirdi, tilsimdi. İzrabından ayrı düşmüş simemme, köklenmeden çalınmaram adildir. Yerime bəxtə vermiş gölge kimi sürünen, elə sen gözlerime görünen, kulağıma gelen doğma sesindir. Yüklenmerem, çalınmaram ruhumdur mu yine çıkan karşıma, yüreğimde başlar həzin oxşama, sabah kimi saçlarımı oxşama, gözlerimden esinti. Belki yok mənası kedersiz, indi həcəm mən sənsiz, sən mənsiz. Hərdən qəlbim bir kimsədən xəbərsiz, məni deyil döyünürsən bəsimdir. Məni deyil döyünürsən bəsimdir. Gözlərimlə ürəyimlə bəsimdir. Köklənmədən çalınmaram adindir. Vaxt var idi, Nailə ananın ocağında qeyd olunurdu ad günü. Ancaq bugün vətən olaraq, xalq olaraq, millət olaraq deyirik ki, şəhid Rəşadımız mövludun mübarək olsun. Budur vətən uğrunda canından keçmək. Budur ölümündən sonra yaşanan ömür. Vətənimizin bütövlüyü, azadlığı, suverenliyi uğrunda qanından, canından keçən cəm şəhidlərimizin əziz xatirəsini bir dəqiqəli sükutla yad edir. Rəhmət sizə ey şəhidlər, yurd uğrunda şirin candan keçənlər.
duası da yəni şəhidlərin qanına bərabərdir. Gərək alimi də alim ola, şəhidi də şəhid olsun. Eləcə də əldə silah tutan da bilsin ki, kimə silah tutur və nə üçün şəhid olur. Yəni bu anlamda bizim Rəşad balamızda və digər şəhidlərimiz kimi tərəddüd etmədən getdi. Vətən darda qalmaz bizimdir həyat, düşmənə hər zaman kör qazasıyıq. Vətən darda qalmaz bizimdir həyat, düşmənə hər zaman kör qazasıyıq. Ulu dədələrin ruhuna rahat, hünərlə zəfərlər qazanasıyıq. Ulu dədələrin ruhuna rahat, hünərlə zəfərlər qazanasıyıq. Gözəl Rəşadımızın adınla Nailə anaya deyirəm. Ağlama, gözlərinə yaraşmır o yaş. Ağlama, gözlərinə yaraşmır o yaş. Cənnətdə bülbül tək, ötən olur. Fəxr elə, başını uca tut hər an. Hamı səcdə edə vətən uğruna. Cənnətdə bülbül tək, ötən olur. Səsləyir döyüşə bizi intiqam, zalımın gözünə ağı salarıq. Səsləyir döyüşə bizi intiqam, zalımın gözünə ağı salarıq. Vətən torpağımız sızlayan yaram, mənfur yağılardan qısas alarıq. Vətən torpağımız sızlayan yaram, mənfur yağılardan qısas alarıq. Qalx ey Azərbaycan, vaxt verən kimi, düşmənlə sana tək savaşımız var. Vətən ağılların coşun sel kimi, müqəddəs qələbə bizimlə olar. Əzizimiz Nailə xanımın ciyər parası, bircə övladı Rəşadın doğum günüdür. Biz bu tədbirə ona görə yığışmışıq. Mövludun mübarək, şəhidim. Qarşında baş əyirəm bir ana kimi, bir Azərbaycan qadını kimi. Oxuya bilirəm, yaza bilirəm. Səhvən qış demirəm yaza, bilirəm. Söz çəkəndə özüm naza, bilirəm. Kimlərsə qurmasa tələ, yaxşıyam. Onlar bizdən nə istəyirlər? İnanın ki, hər bölgədə olmuşuq. Cənub bölgəsindən belə. Onların o bizi görəndə, gözündəki o sevinci görəndə Məkkə Mədinə yadımdan çıxır. Mənim üçün Məkkədə, Mədinədə bax bu ocaqlardan başlayır. Şəhid verilən ocaqlardan başlayır. Çünki onlar oğul deyə bizləri gözləyirlər. Biz sıralı Azərbaycan vətəndaşlarını gözləyirlər. Nailə xanım, sizin simanızda bu günləri bütün şəhid analarının, şəhid atalarının göz yaşlarını tökə bilməyib, içində boğulan atalar, qabar əllərinizdən öpürəm. Analar, haray çəkib, oğul yolu gözləyən gözlərinizdən öpürəm. Ömrümüzün axırına qədər sizə borcluyuq və bu borcu biz istəyirik ki, sözdə yox, əməldə sübuta yetirək. Nə qədər canımızda can var, bu yola davam edəcəyik. Çünki bizi bu yola vadar edən, bizim ürəyimizdə olan, şəhidimiz olan eşq, şəhid eşqidir bizi bu yola salan və bu yola da biz tam yenə edirəm, canlı könüldən qapılmışıq. Nə çəkdiniz mən bildim, düşdü saçaqdan bildim. Öz anama tən bildim, ay şəhid anaları. Öz anama tən bildim, ay şəhid anaları. Şəhid Ələkbərov Rəşad İlqaroğlu 1997-ci il sentyabrın 15-də Gəncə şəhərində anadan olmuşdur. Əslən Gədəbəy rayonundandır. Rəşad evin tək övladıdır. O, anasıyla eyni gündə dünyaya gəldi. Rəşadın anası Nailə Ələkbərova 1-ci Qarabağ döyüşlərində iştirak edib və yaralanıb.
o yaşın mübarək, yaş artmayıb. Biz qocalmışıq, amma Rəşad cavandır. Cavan da olaraq qalar hər biri. Belə bizim birinci Qarabağ şəhidlərinə baxırsan, gözəl oğlanlardır. 50-55 yaşını qeyd mövludunu baxırsan ki, cavan oğlandır. Biz qocalmışıq, onlar cənnətdə cavandır. Hər birimizi üzü onların yanına getməyə qismət eləsin. Hamımız bu dünyadan gedəcək. Öpürəm analar sizi. Heç vaxt istəmərəm ki, Azərbaycan qadının, kişisi başı aşağı olsun. Başı uca öpürəm sizi. Hər birimizin başı uca olsun. Şücaətle gözün qurban verənlər, qolsuz qıçsız geri dönən ərənlər, ey nur üzlü ədaləti görənlər, haqqınızı halal edin şəhidlər, haqqınızı halal edin qatilər. Ana budur. Bu ana vətənin baharını sarılmağa qoymayan, ömrün payızı ana. Bu dağın qızı ana, bu daşın qızı ana, mərd oğlunu yetirən bu kişi qızı ana. Ana budur. Bu ana, anaların anası. Bizi vətən yurd edən, bir ovuc torpaq edən Allahın özü ana, bayrağın özü ana. Ana məni özün ağlar, ya dağlasan yalan ağlar. Ana məni özün ağlar, ya dağlasan yalan ağlar. Dərdi demək dərd bilməzlər, dərdi olan yanar ağlar, dərdi olan yanar ağlar. Dərdi demək dərd bilməzlər, dərdi olan yanar ağlar, dərdi olan yanar ağlar. 7 noyabr Rəşadın Nailə anayla soldanışı olur. 10 noyabr iki tərəfli atəşkəs imzalandığı gün xalq olaraq sevinç içindəydik. Sevinənlərdən də biri Rəşadın anası Nailə anaydı. Bu gözünün ağı-qarası bircə balasının qələbə ilə geri dönəcəyini gözləyirdi. Rəşadın isə zərgi gəlmirdi. Ana ürəyini yaran idi. Rəşada zərk çatmırdı. 9 noyabrda Rəşad Laşın dəhlizində şəhid olmuş. 12 noyabr Gəncə şəhər şəhidlər xiyabanında dəfn edilir. Çörək ana, su ana, qurban olum mən ona, belə anası olan yaşayar əsrlərlə, çörəksiz, susuz qalmaz, belə ana hər zaman yaşar ömrü uzunu, itirsə də oğlunu, oxşar oğul boyunu. Heç vaxt oğulsuz qalmaz, heç vaxt oğulsuz qalmaz. Nailə xalanın oğlu və Nailə xala kimi anaların oğulları dünən də var idi, bugün də var, sabah da var olaraq yaşayacaqdır. Gəlin gözəl ana, gəlin, sizə qurban olaram mən, siz mənim canımsınız. Mirvarid Dilbazi yazır ki, hər papaq qoyana kişi desəm mən, kişilər inciyər səxavətindən. Baxın, baxın, belə qadınlar da yetirib vətən, günahdır onlara kişi deməsən, günahdır onlara kişi deməsən. Ağlı açıq sözün düz, ağlı açıq sözün düz, hər işdə meytəbərsən, əyilməzsən heç zaman dünyanın sərvətinə, sən özün də bilərsən, igidərlər içində eşq olsun tarix boyu sənin ülviyyətinə Azərbaycan qadın. Anacan ağaran saçına qurban, ürəkdə sağalmaz yarana qurban. Anacan ağaran saçına qurban, ürəkdə sağalmaz yarana qurban.
Mən özüm o şəhid balana qurban. Ağlama, ağlama şəhid anasına. Mən özüm o şəhid balana qurban. Ağlama, ağlama şəhid anasına. Ağlama, ağlama şəhid anasına. Saçların ağarıb bəmbəyaz ağıdır. Balanın həsrəti sinəmdə dağıdır. Oğlun ölməyibdir, anacan sağıdır. Qəlbini dağlama şəhid anasına. Ağlama, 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 ağlama şəhid anasına. Ağlama, ağlam, ağlama, anam. Ağlama, ağlama şəhid anasına. Ağlama. Mən əslində deyiləsi sözüm çoxdur, amma demək istəmirəm. Belə demək istəmirəm ki, oğlum da sözlü deyil, mən də sözlü demişəm. Yəni şəhiddən danışanda ağlayıram, ona görə istəmirəm. Ey şəhid doğan ana, ey şəhid doğan ana, əbədi ucalmısan ulduza aya qədər. Sənin balan apardı bizi Şuşaya qədər. Aparsa da saçının qarasını bu dünya, qoparsa da qəlbinin parasını bu dünya, sənə səcdə edir. Azad güllər, ağaçlar, çiçəklər indi. İndi neçə ana var, sənə oxşamaq istər. İndi neçə körpə var, şəhid olmaq istər. Sənin yerin, vətənin, ürəyinin başında, ey şəhid doğan ana, qızıl hərflərlə yazılır tarixin daş yaddaşına. Əziz şəhid anaları, bugün Nailə xanımın yanında olduğunuz üçün sizə minnətdaram. Sizin bu birliyinizə minnətdaram. Mən o qədər qürur duyuram ki, bu şəhid anaları özünün ağlısı dağ boyutdadır, ancaq o birisi şəhid anasına təsəlli verir. Mən yazdım ki, gəlininin toyxanası solmayan, təzə bəyi hələ ata olmayan. Ay Güllü xanım, şəhid olub nişanəsi qalmayan, bax belə bütün şəhidlərin bacısıyam mən. 5-6 bacısı olanların da, körpəsi qundaqda qalanların da, can üstə xəyala dalanların da, ay analar, bütün şəhidlərin bacısıyam mən. Necə başsız gələn bədənlərin də, muradı gözündə gedənlərin də, anası intihar edənlərin də, bütün şəhidlərin bacısıyam mən. Allah nələr çəkdi bəlalı başım, yanağımda cığır açdı göz yaşım. Vallahi təkcə Qədirxan deyil ki, qardaşım, belə bütün şəhidlərin bacısıyam mən. Adına şirin çay içmədiyimiz, hələ zövcəsini seçmədiyimiz, bəyli libasını biçmədiyimiz, bütün şəhidlərin bacısıyam mən. Ömrünün nizamı pozulanların, adı qanı ilə yazılanların, bax belə şəhidimiz kimi məzarı ürəkdə qazılanların, bütün şəhidlərin bacısıyam mən. Naykanlar el obası oxşayan, laylasın çal, ağısın deyə oxşayan, inci şəhid Qədirxan tək oxşayan, bütün şəhidlərin bacısıyam mən. Bütün şəhidlərin bacısıyam mən. Güllələrdən parçalanmış köynəyi, hər biri bir qəhrəmanlıq örnəyi, ürəyində neçə şəhid göynəyi, sinəsində şırın gələn oğullar, döyüşlərə gülə-gülə yollanan əsəbləri tarım gələn oğullar. Ürəyimə yazdım
Şükür ki məğlub olmadım. İlhamımla Erdoğanım, Türkiyem, Azərbaycanım. Şükür ki məğlub olmadım. İlhamımla Erdoğanım, Türkiyem, Azərbaycanım. Əzizim balabanım, Astaçan, balabanım, hamının balası gəldi. Dəsmənin balam, deyən şəhid alan, hamınıza qurban olun. Sizin balanız cənnətdədir, sizin balanız əbədi yaşardır, sizin balalarınız tarix yazdı, sizin balalarınız bir ömründə 1000 ömür yaşadı, milyon ömür yaşadı. Və belə min uşaqlar hamısı şəhid ömürlərini yaşayır onlar. Ona görə də hamınıza bir qurban olun. Səngerlər keçdilər, sədlər açdılar, düşmənlər yüz-üzə sərt savaşdılar. Ateş püskürdülər, alov saçdılar, vətənə can deyən candı qazilər, başımıza tacdı şandı qazilər. Bugün Xocalımız azad oldu. Kimlərin sayəsində? Şəhid balalarımızın tökülən qanı, qazi balalarımızın itirilən əzaları sayəsində Xocalımız yenidən özümüzə qayıtdı və biz sənətkar olaraq bugün xarici dövlətlərdə çıxış edəndə alnı açıqlıqla çıxış edirik. Amma hər zaman Qarabaş qəstəsini oxuyurduq, amma sıxıla-sıxıla oxuyurduq. İnanın, çox əzab çəkə-çəkə oxuyurduq. Amma bugün böyük qürurla biz mahnılar oxuyuruq. Qarabağla bağlı, vətənlə bağlı. Biz hamımız vətənin evladıyıq. Mənim qız evladım var. İnanın ki, orada 3000-dən çox şəhid verdik. Hər biri mənim balam kimi mən ağladım. Dünya gerçek yalan demeyi, var dünyada kalan demeyi, ağlayanda balam demeyi, göz olar yaram ağlar. Dünya gerçek yalan demeyi, var dünyada kalan demeyi, ağlayanda balam demeyi, göz olar yaram ağlar. Gün yandırar kölgəndə tut, özünü yox dərdi unut. Gün yandırar kölgəndə tut, özünü yox dərdi unut. Könlüm təşnə, gözüm bulut, leysan kimi yağar ağlar, leysan kimi yağar ağlar. Könlüm təşnə, gözüm bulut, leysan kimi yağar ağlar, leysan kimi yağar ağlar. Dünya gerçek yalan demeyi, var dünyada kalan demeyi, ağlayanda balam demeyi, göz olar yaram ağlar. Keçtin oddan, keçtin közden, tarix baştan yazar bizden. Qarı düşmən əlimizdən, qaçanmadı yan Xocalım. Qarı düşmən əlimizdən, qaçanmadı yan Xocalım. Şəhidlərin ruhları şad, torpaqların ilhama bal. Sən güləndə gülər həyat, can Azərbaycan Xocalım. Bu vətənimdə neçə